1990-cı il 20 yanvar faciəsi azərbaycanlıların Ermənistandakı tarixi torpaqlarından növbəti dəfə kütləvi deportasiyasının, Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi cəhdlərinin geniş vüsat aldığı 1987-ci ildən başladı. Sovet rəhbərliyi yaranan gərginliyin qarşısını almaq əvəzinə Azərbaycan xalqına qarşı amansız cinayətin törədilməsinə rəvac verdi. 1988-ci ildən mitinglər keçirməyə başladı. Ermənistanda azərbaycanlıların yaşaması daha da çətinləşdi. Azərbaycanlılar tarixi torpaqlarından kütləvi şəkildə vəhşicəsinə qovulmağa başladılar. Bütün əmlakları, ev eşikləri hamısı qaldı, heç bir şey götürmədilər. Bakıda təxribat törədildi və 1990-cı ilin 20 yanvarının gedən yolun təməlinin əsası bu idi. Sovet rəhbərliyi də, Qarbaçov da ermənilərin sanki əsiri idi, onların dediyi ilə oturub dururdu. Beləliklə 1990-cı il, yanvarın 19-undan 20-sinə keçən gecə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin baş katibi Mixail Qarbaçovun əmri ilə dinc əhali kütləvi şəkildə qətlə yetirildi. Bakıda və ətraf rayonlarda 131 nəfər öldürüldü, 744 nəfər yaralandı, 841 nəfər qanunsuz həbs edildi. 200 evə, 80 avtomobilə, o cümlədən təcili tibbi yardım maşınlarına atəş açıldı. İlk növbədə enerji bloku partladıldı. Televiziyanın enerji blokunun partladılmasının iki başlıca məqsədi var idi. Birinci, insanlar baş verən hadisələrdən xəbər tutmasınlar. İkinci, televiziya ilə xalqa müraciət ola bilərdi. Ən çətin anda Azərbaycan xalqının milli lideri Heydər Əliyev ailə üzvləri ilə birlikdə Azərbaycanın daimi nümayəndəliyinə gəlib mətbuat konfransı keçirdi. Baş verən hadisəni anti-insani qiymətləndirdi və Azərbaycan xalqının yanında oldu. Yanvarın 22-sində 2 milyona yaxın xalq öz şəhidlərini dəfn etmək üçün azadlıq meydanına axın etdi. Bununla da 20 yanvar faciəsi ümumxalq hüzün günü kimi tarixə yazıldı. Həmçinin xalqımızın iradəsini, sarsılmazlığını, mətinliyini nümayiş etdirən tarix oldu. Bu hadisə Azərbaycan xalqının milli kimliyinin formalaşmasında həlledici rol oynadı. Dövlət müstəqilliyinin bərpa edilməsində dönüş nöqtəsi oldu. Həmin vaxtdan sonra azərbaycanlılar öz yollarını tam müstəqillikdə gördülər və beləliklə Azərbaycan xalqının müstəqilliyə gedən yolunun təməllərində 20 yanvar şəhidlərinin müqəddəs qanları durur. Bəli, başda Moskvanın ssenari yazanları olmaqla çoxları o vaxt bu faciədən sonra Azərbaycanın xalq hərəkatını boğduqlarını düşündülər. Amma yanıldılar. Xalqımız tarixin böyük sınağından uzaq çıxdı. Bir gecənin içində olmazın dəhşətlərini yaşasa da qəddini əymədi, düşmənə yenilmədi. İnsanların mübarizə əzmini qırmaq mümkün olmadı. Əksinə, bu hadisə Azərbaycanın birlik, mübarizlik, azadlıq hisslərini coşdurdu. Artıq 31 ildir 20 yanvar faciəsinin il dönümü izdihamlı ziyarətlərlə müşayiət edilir. Bakı vaxtı ilə saat 12:00-da Azərbaycanın bütün ərazilərində 20 yanvar şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad olunur. Azərbaycan bu azadlığı qazanmaq üçün bir gecədə yüzlərlə şəhid verdi. Beləliklə bizim azadlıqdan və müstəqillikdən keçən yolumuz şəhidlər xiyabanından başladı.